Ben 1946. ilde Dekabr ayının 30'unda Gence şehrinde anadan olmuşam. Hərbiçi ailesinde benim atam hərbiçi olub, anam evdar kadın olub. Ve hərbiçi ailesinde xüsusi, necə deyim, bir rejimle biz büyümüşük. Böylere karşı derin hürmet, rəqbət, eve vaxtında gelmek, derslere dikkat getirmek. Ben Gəncədə bir nömrəli məktəbdə təhsil almışam. 4-cü sinifi bitirəndən sonra atamın işi ilə əlaqədar biz Bakıya köçmüşük. Atam hərbidə işlədiyinə görə müharibədən sonra müxtəlif Azərbaycanın rayonlarında, müxtəlif vəzifələrdə, hərbi işlərdə olubdu. Və atamın böyük arzusu var idi ki, mən şərqşünaslıqda oxuyum. Ancaq qismət belə gətirmədi. Mən Bakıda 44 nömrəli orta məktəbdə oxumuşam və bu məktəbdə dram dərnəyində fəaliyyət göstərmişəm və orada olan uşaqlar, o vaxtı 26'lar deyilən bir mədəniyyət sarayı var idi. Və orada xalq teatrı, xalq teatrında rəhbəri, böyük dahi rejissor, aktyor rejissor Lütfü Məmmədbəyov olub. Və Azərbaycanda teatrlarda fəaliyyət göstərən, üzdə olan istedadlı gənclər bugün də yaşayır həmin aktyorlar. Biz əsasən Lütfü Məmmədbəyovdan bəhrələnmişik sənət aləmində. Mən təhsilimi ali təhsilə, atamın dediyi kimi, arzusu kimi getmədim. Mən Bakı Mədəni Maarif Texnikumunun aktyorluq bədii rəhbər fakültəsini bitirmişəm. Təyinatla Gəncə Dövlət Dram Teatrına getmişəm. Gəncə Dövlət Dram Teatrında mən dahi aktyorlar, rejissorlarla çiyin-çiyinə işləmişəm. Qürur duymuşam, fəxarət duymuşam ki, mən Ələddin Abbasovla, Məmməd Bürcəliyevla, Sədayə xanım Mustafayeva, Respublikanın xalq artistləri, həm teatr, həm kino aktyorları. Onlarla yanaşı səhnədə fəaliyyət göstərmişəm. Təhsildən sonra böyük bir sənət ocağına mənim təyinatım və orada böyük sənət adamları ilə çiyin-çiyinə işləmək, onlardan bəhrələnmək, onlardan öyrənmək. Və bu məqamda teatrda Dağ Çiçəyi tamaşası hazırlanırdı. Zülfüqar Abbasov diplom işini orada hazırlayırdı, rejissor. Belə söhbətlər oldu ki, Mingəçevirdə, Gənclər şəhərində də gələcəkdə teatr açmaq istəyirlər. Mənim dəqiq yadımdadır, Gəncədə regional zona müşavirəsi keçirilirdi. Mingəçevirdən də orada İspalkom olan Züleyxa xanım Həsənova iştirak edirdi. Biz Qurbanla mən, aktyor var orada, biz hər ikimiz səhnəni aparıcılıq edirdik. Və onlar bizə yaxınlaşdılar, mənimlə söhbət elədilər. Məni Mingəçevirə gətirmək fikri yarandı. Zülfüqar müəllim təkidlə mənim bu teatra gəlməyimi fikri irəli sürüldü və Mədəniyyət Naziri ilə mənim təyinatım Gəncədən köçürmə yolu ilə Mingəçevir teatrına gəldim. Bu olub 1968-ci ilin oktyabr ayında. Hələ onda teatr açılmamışdı. Ali Sovet qərar vermişdi ki, Mingəçevir şəhərində teatr yaranmalıdır, dövlət dram teatrı yaranmalıdır. 3 əsərin məşqi gedirdi.
Mirzə Fətəli Axundovun, sonra Cəfər Cabbarlının üç müxtəlif otaqda üç əsərin məşqi gedirdi. Birinci Cəfər Cabbarın Almaz Tamaşası, Hacı Qara, bir də Marbaycevin Duel əsəri. Üç əsərin üçündə də mən məşğul idim müxtəlif otaqlarda. Müxtəlif teatrlardan, həvəskarlar, xalq teatrlarından və burada olan xalq teatrının nəzdində onlara görə, onların fəaliyyətinin davamı kimi burada Dövlət Dram Teatrı, onların da fəaliyyəti var idi. Müxtəlif teatrlardan bura aktyorlar dəvət olunmuşdu, Şəki teatrından. Onda Şəki teatra bağlanmışdı və o aktyorlar bura gəldilər. İsa Əlimov, Şirəli İlyasov, Respublikanın əməkdar artisti Bilqeyiz xanım Əskərova və mən də Sumqayıtdan da başqa aktyorlar da artıq burada toplanmışdı. Gərgin məşqlər gedirdi, çox gərgin məşqlər və 1969-cu il mart ayının 28-də Dahi Cəfər Cabbarlının Almaz əsəri ilə pərdələr açıldı ilk dəfə. O uşaqlıq illərində, xalq teatrında, Gəncədə olan o böyük həvəs artıq mən burada Zülfüqar Abbasov, dahi rejissorumuz, İldirim müəllim və burada əhval-ruhiyyə belə yarandı ki, müxtəlif aktyorlar toplaşanda xalq teatrından Lətfə xanım Hüseynova gəldi bura. Xalq teatrından Gəray Gərayov, Ərşad Qorçəliyev gəldi və geniş bir, böyük bir ansambl yarandı, böyük bir auditoriya yarandı, səhnə, hərənin müxtəlif sənət yolları. Çox böyük hörmət var idi bir-birinə qarşı aktyorların, böyüklərə qarşı gənclərin xüsusi hörməti var idi. Biz ayağa dururduq. Onlardan biri gələndə ayağa dururduq ki, Lətfə xanım gəldi, məsələn, Gəray müəllim gəldi və o proses inkişaf elədi ta ki bugünə qədər. Bu teatrda, mən müxtəlif teatrlarda olmuşam, görürəm hər şeyi. Bu teatrda yaşlı nəslə qarşı olan böyük hörmət, rəğbət, biri-birini dinləmək, biri-birinə qarşı hörmət etmək, necə başlamışdı bu teatrda, elə də davam edir. İndi beş parmağın beşi də bir olmur. Olur indi içlərindən kimsə nəsə bir hörmətsizlik eləndə, o özünün səviyyəsini saxlayır, özünə qarşı hörmətsizlik eləyir. Ancaq mənə qarşı və müxtəlif yaşlı nəslə qarşı burada, mən ancaq rəhbərlikdən tutmuş, baş rejissordan, teatrın direktoru İntiqam müəllimdən tutmuş, hamıda böyük rəğbət görürəm, işçilərdə rəğbət görürəm yaşlı nəslə qədər. Bu da əlbəttə ki, bizim teatrın direktoru İntiqam Sultanın, teatrın baş rejissoru Vüsal Mehrəliyevin işə yanaşma tərzindən, sənətə yanaşma tərzindən gedir ki, onlar bizə qarşı dərin hörmət bəsləyirlər və bugün də o gənclik bunu görür, bu işi davam elətdirir. Mən artıq 56-cı ildir ki, bu teatrdayam. 56 il tamam olmaq üzrədir. Bir neçə gün qalıb ki, 56 il tamam olsun. Bundan əvvəl də 2 il 6 ay Gəncə teatrında işləmişəm, 2 il 8 ay. Hal-hazırda bizim teatrın nüfuzu, hörməti Respublikada yüksək səviyyədədir. Rejissorumuzun, rəhbərliyimizin sayəsində. Müxtəlif səpkili tamaşalar ifa edirik, fəaliyyət göstəririk. Ulu öndərimizin 100 illiyi oldu. Bu teatr gözəl bir tamaşa hazırladı Vüsal Mehrəliyev və biz dəfələrlə onu ifa eləmişik.
büyük auditoriya, bütün bu zal dolu, 6 gün, 7 gün, 10 gün bu zal dolu olub. Ulu Öndərin büyük hörmətinə, büyük dəyərini tamaşaçı gördü ki, biz necə büyük bir dəyər verdik o tamaşaya. Gənclərimiz inkişaf prosesindədir. Mən deməzdim ki, bu teatrda gənclər inkişaf eləmirlər. Əksinə, başqa teatrlara baxanda bizim teatrın gəncləri rollarda alınlar, ifa tərzləri də güclüdür. Başrejissor çox diqqət yetirir ki, müxtəlif səbkidə obrazlar olsun onların inkişaf tərzi üçün. Bu teatrda, heç bir teatrda, Azərbaycanda olan 27 teatrda, heç bir teatrda olmayan Mona Festival keçirilib yüksək səviyyədə. Bütün aktorlar ifa eliblər, hərənin özünün ifa tərzi olub, obraza yanaşma tərzi olub. Dünən bir neçə gün bundan əvvəl də Bədii Qiraət festivalı keçirildi. Orada da yenə gənclərimiz, orta nəsil, yaşlı nəsil hamı yüksək dərəcədə özünün yaradıcılıq yolunu göstəriblər. Yaradıcılığa məxsus olduqlarını bir daha sübut eləyiblər. Mən bir 20 il, 25 il bundan əvvəl özümün şəxsi təşəbbüsümdən bu teatrda gənc aktyorlar studiyası yaratmışam. Heç bir maliyyə olmadan, yəni bu özümün şəxsi fikrim idi ki, sənətimiz itməsin, gələcəkdə biz olmayanda bizdən sonra da yetişənlər olsun, yaradıcı insanlar olsun. Müxtəlif məktəblərdən mən dərnəklərə gedib baxırdım. Qızlar, oğlanlar gətirirdim bu teatra. Elan vermişdik, televiziyada elan vermişik. Özümüz elanlar vermişdik. Kimin həvəsi varsa, kim gələcəkdə aktyor olmaq istəyirsə, gələ bilər. Və mən bir 28-30 nəfər uşaqlar gəlirdilər, oğlanlar və qızlar. Məşq otağında, səhnədə məşqlər aparırdıq, seçim elədik onların içindən və 18-20 nəfər onlardan qaldı. Bugün həmin 18-20 nəfər bu səhnədə fəaliyyət göstərir. Artıq aktyor kimi, peşəkar kimi, peşənin sirlərini öyrənə-öyrənə bugün bizlə çiyin-çiyinə çalışırlar. Mən çox razıyam, çox gənclərimizdən razıyam ki, onlar boş vaxtlarını itirmədilər, yiyələndilər bu sənətə. Aktor olmaq istədilər və mən də bir müəllim kimi, bir aktrisa, sənətkar kimi sevinirəm ki, mənim yetirmələrim bugün burada fəaliyyət göstərirlər. Vüsal müəllim onlara verdiyi obrazları, əlbəttə Vüsal müəllim dərindən işləyir onlarla. Obraza yanaşma tərzi onun tam ayrıdır onun. Çox istedadlı, sabahlı bir yoldaşdır. Moskvada təhsil alıb sənətini davam etdirir Azərbaycandan. Ora gedən sənətkarlar içində ən istedadlı rejissor kimi onu bizim teatra təqdim eləyiblər. Və bizim gənclər də dünyanın ən xoşbəxt adamlarıdırlar ki, belə bir rejissorla işləyirlər. Burada mən Fəxri Addar söhbətini eləmək istəyirəm. Mənim ən sevincli günlərim olub. Düzü, mənə çox gec verdilər Fəxri adı. Haradasa 60 yaşında mən əməkdar aldım. 71-72 yaşında da xalq artisti almışam 2018-ci ildə. Gec demək o məqsədlə deyirəm ki, yəni mən də vaxtında alsaydım, mənim yoldaşlarım da vaxtında bu sənətə yiyələnsinlər. Gənclər bizə baxırlar, onlar ruhlanırlar ondan ki, məsələn,
Mən əməkdar artistdən işləyirəm, xalq artistiyilən işləyirəm, ondan sənət öyrənirəm. Ən sevinçli günlərim mənim yubileylərimin keçirilməsi olub. 50 illik yubileyim də bu teatrda keçirilib, 70 illik yubileyim də böyük təmtəraqla. Gəncə teatrından, Bakı teatrlarından, bütün teatrlardan bura qonaqlar gəlib mənim yubileyimə, dostlar, tanışlar, sənət camiyəsində olan bütün yoldaşlar. Və mən Azərbaycan Peşəkar Teatrının 150 illiyi qeyd olundu. Mən böyük bir arzularım var yoldaşlarıma qarşı. Mən bunu aldım. Əməkdar artisti də, xalq artisti də. Mənim də sənət yoldaşlarım. Məndən çiyin-çiyinə fəaliyyət göstərən, əziyyət çəkən, səhnədə ömürlərini fəda eləyənlər də alsınlar. Mən də o günü görüb iki qat, üç qat sevinim ki, mən təkcə deyiləm də, yəni var mənim ətrafımda da yoldaşlar. O günü çox səbirsizliklə gözləyirəm və layiqdirlər bizim müxtəlif yoldaşlarımız var ki, layiqdirlər o adları almağa. Aktyorun sevinçli günü, ən sevinçli günü obrazı dolğun ifa etmək günüdür. Rejissor tərəfindən təqdim olunan obraz rejissorun istədiyi kimi təqdim olunur. Bu toy bayramdır aktyor üçün. Mən burada Münəccim Səlimin nağlı tamaşasında qarı obrazını ifa eləyirəm. Və hər dəfə də rejissoru izləmişəm ki, onun məqsədi, obrazım mən necə oynamalıyam, o məqsəd həyata keçirilsin. Biri var, mən öz qəlbimdə onu bir qarı kimi başqa cür ifa eləyə bilərəm. Ancaq rejissor məndən nə tələb eləyirsə, mən o məqsədi yaradıcılığımda, ifa tərzimdə dolğun ifa eləyim. Mən rejissordan o nail olub, mən də nail olmuşam. Bu da sevinçli günlərimizdən biridir. Və bugün gənclər, nə qədər mən sevinirəm ki, gənclər bu sənətin nə qədər sevinirlər. Bax, indi Asimlə biz bir diyaloq işlədik, gördünüz. Mən görürəm ki, aktyorlar çox sevinirlər bu sənəti. Bax, bizdə aktyorumuz var, Hüseyin Mustafa. Çox istedadlı bir aktyordur. O da mənim studiyama gəlib, kolleci burada bitirib. Çox istedadlıdır, həddindən artıq. Müharibədə də 44 günü müharibəmizdə də iştirak eləyib. Hərbidə olub. Bu teatrın var hərbidə iştirak edən işçiləri var. Bak, bizim Işıq Seyxi Elşad, aktyorlarımız İlqar, qeyd elədim mən, Hüseyin, hətta texniki işçilərimizin ailələrdən də Məlahətin oğlu 44 günlük müharibədə iştirak edib. Yəni biz laqeyd qalmamışıq. Hərbiçilərlə bir yerdə olmuşuq, getmişik, qayğılarına qalmışıq ailələrin, onlar burada olmayanda bir-bir getmişik, yəni təskinlik vermişik ki, ürək-dirək vermişik və şəhid ailələrimizin, qazi ailələrimizin daima yanındayıq. Bizim teatrımızda şəhid ailələrinə aid, bax mənim özümün bunu festivalımda şəhid ailələrinə aid kompozisiya ifa etmişəm. Bu bizim vətəndaşlıq borcumuzdur, insanlıq borcumuzdur ki, biz daima şəhid ailələrinin yanında olaq, qazilərimizin yanında olaq. Can sağlığı arzulayıram hər bir sənət fədaisinə, sənət yoldaşlarıma. Azərbaycan Milli Peşəkar Teatrında işləyən bütün sənət yoldaşlarıma can sağlığı arzulayıram, uğurlar arzulayıram, səhnədə hər kəsə uğurlar arzulayıram.